Hello everyone, herkəsə salamlar. 6-cı sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 2, Lesson 4, 2-ci bölmə, 4-cü dərs. 1-ci tapşırığa baxırıq. Reading new stories and complete the sentences with the correct forms of the verbs in brackets. Xəbər hekayələrini oxuyun və mötərizdə verilmiş feilləri düzəldərək cümlələri tamamlayın. 1-ciyə baxırıq. Malala Yusufzai. B. Üçüncü şəxsin təkində nə olacaq? Was olacaq. Olacaq was born on 12 July in 1997 in Pakistan. Malala Yusufzai 1997-ci ildə iyulun 12-sində Pakistanda dünyaya gəlib. She win. Necə olacaq? Won the Nobel Peace Prize in 2014 at the age of 17 and become isə became-ə çevriləcək. Became the youngest Nobel Prize winner of all time. O, 2014-cü ildə 17 yaşında Nobel sülh mükafatını qazanıb və bütün zamanların ən gənc Nobel mükafatı qalibi olub. İkinciyə baxırıq. At the age of 5, Nicholas Lovinger meet çevrilir a brother and sister. 5 yaşında Nicholas Lovinger qardaşı və bacısı ilə görüşür. They have had a çevrilir, had only one pair of shoes, so they take took a çevrilir, took turns to go to school. Onların bir cüt ayaqqabısı olur və beləliklə onlar növbə ilə məktəbə gedirlər. Nicholas gave çevrilir, gave the boy a pair of sport shoes. Nicholas oğlana bir cüt idman ayaqqabısı verir. Later he start qaydalı feildir, ona görə olacaq started. An organization got to have soul. Sonra o got to have soul adlı təşkilata başlayır. Got to have soul öz-özlüyündə tək olmalıdır mənasını verir. Yəni bu təşkilatın adıdır. Every year Nicholas gives thousands of pairs of shoes to poor children in the USA. Hər il Nicholas Amerika Birləşmiş Ştatlarındakı kasıb uşaqlarına minlərlə cüt ayaqqabı verir. Keçək üçüncüyə. Jordan Romero climb qaydalı feildir. Ona görə olacaq climbed Mount Everest at the age of 13. Jordan Romero 13 yaşında Everest dağına dırmaşıb. He got-a çevrilir. Got to the top of 7 highest mountains in 2011. O 2011-ci ildə 7 ən hündür dağın zirvəsini fəth edib. And broke-a çevrilir. Broke the record. Və rekordu qırıb. Jordan also write wrote-a çevrilir olacaq wrote a novel for children. Jordan həmçinin uşaqlar üçün roman yazıb. İkinci tapşırığa baxırıq. Complete the table with the verbs from task 1. Çalışma 1-dəki feillərlə cədvəli tamamlayın. Cədvəlin bu hissəsində regular, yəni qaydalı feillər verilməlidir. Bu hissəsində isə irregular, yəni qaydasız feillər verilməlidir. Biz oxuyan zaman qeyd etdik. Demək, burada qaydalı feillər hansılar idi? Start, started olur. Climb, climbed olur. Digərləri isə qaydasız feillərdir. Be, was və ya were-ə çevrilə bilər. Win, won-ə çevrilir. Become, became-ə çevrilir. Meet, met-ə çevrilir. Have, had-ə çevrilir. Take, took-ə çevrilir. Give, gave-ə. Get, got-ə. Break, broke-ə. Write, wrote-ə çevrilir. Üçüncü tapşırığa baxırıq. Complete the gaps with the past simple forms of the verbs below. Boşluqları aşağıdakı feillərin keçmiş sadə zaman forması ilə tamamlayın. There are two extra verbs. İki feil artıqdır. Gəlin baxaq. Günay Məmmədzadə is a talented Azərbaycanlı chess player. Günay Məmmədzadə istedadlı Azərbaycanlı şahmat oyuncusudur. She chess at the age of 5. O 5 yaşında şahmata neynədi? Started, yəni başladı. She chess from her grandparents. O nənə və babasından şahmatı neynədi? Learned, yəni öyrəndi. Later she to a chess school in Baku. Sonra o Bakıda şahmat məktəbinə neynədi? Went, yəni getdi. Cıdır düzü is one of the paintings of Sakit Məmmədov, a talented Azerbaijani artist. Cıdır düzü İstedadlı Azərbaycanlı rəssam Sakit Məmmədovun rəsm əsərlərindən biridir.
In 2016, he cıdır düzü to Queen Elizabeth II as a present. 2016-cı ildə o cıdır düzü rəsm əsərini Kraliça 2. Elizabetə hədiyə kimi neynədi? Gave, yəni verdi. She the painting very much. O rəsm əsərini çox neylədi? Əlbəttə ki, olacaq liked, yəni xoşladı. Dördüncü tapşırığa baxırıq. Listen to Fuad playing the game for truth and a lie with his friends. Dostları ilə 4 doğru 1 yalan oyununu oynayan Fuadı dinləyin. Complete the sentences. Cümlələri tamamlayın. Gəlin Fuadı dinləyək. Track 8. Okay, Adil, listen carefully. I am reading my sentences. Number 1. I started school in London. Number 2. I learnt to play the piano at the age of 7. Number 3. I moved to Buckle in 2016. Number 4. I got an award from the school director. Number 5. I grew up in a small family. Okay, let me guess. İndi isə gəlin Fuadın dediklərini oxuyaq və tərcümə edək. Okay, Adil, listen carefully. Yaxşı, Adil. Diqqətlə dinlə. I'm reading my sentences. Mən cümlələrimi oxuyuram. I started school in London. Mən Londonda məktəbə başladım. I learned to play the piano at the age of 7. Mən 7 yaşında piyanino çalmağı öyrəndim. I moved to Baku in 2016. Mən 2016-cı ildə Bakıya köçdüm. I got an award from the school director. Mən məktəb direktorundan mükafat aldım. I grew up in a small family. Mən kiçik ailədə böyümüşəm. Okay, let me guess. Yaxşı, icazə ver, mən tapım. Baxırıq. Complete the sentences, cümlələri tamamlayın. Birinciyə baxırıq. Fuad in London. Fuad Londonda neynədi? Məktəbə başladı. Olacaq, started school in London. İkinci, he the piano at the age of 7. O 7 yaşında piyanonu neynədi? Çalmağı öyrəndi. Olacaq, learned to play the piano. Üçüncü, he in 2016. O 2016-cı ildə neynədi? Moved to Baku, yəni Bakıya köçdü. Dördüncü, he got an award from 2 years ago. O 2 il əvvəl kimdən hədiyə aldı? The school director, yəni məktəb direktorundan hədiyə aldı. Və nəhayət 5-ci, he grew up in a... O, harada böyüyüb? Small family, kiçik ailədə böyüdü. 5-ci tapşırığa baxırıq. Listen to the second part of their conversation and answer the question. Onların söhbətinin ikinci hissəsini dinləyin və suala cavab verin. Gəlin, dinləyək. Track 9. Okay, let me guess. You lived in London and went to school there. The first sentence is true. Right, it's true. You can play piano. You said you learned it in London. It is also true. Well done. One more true guess. You moved to Baku in December 2016. I remember that day. Wow, you know a lot about me. But I don't know anything about your award. Do you think that is the wrong sentence? I'm not sure. Wait, you said you have 3 brothers and a sister. Your grandparents also live with you. You didn't grow up in a small family. That is the wrong sentence. Bravo, Adil. Yes, you are right. I grew up in a big family. Now, tell me more about your award. Well, that was 2 years ago. Gəlin Fuadın diyaloğunun davamını oxuyaq və tərcümə edək. Okay, let me guess. Yaxşı, icazə ver tapım. You lived in London and went to school there. Sən Londonda yaşamısan və sən orada məktəbə getmisən. The first sentence is true. Birinci cümlə doğrudur. Right, it's true. Düzdür, o doğrudur. You can play the piano. Sən piyanonu da çala bilirsən. You said you learned it in London. Sən dedin ki, onu Londonda öyrənibsən. It's also true. Bu da həmçinin doğrudur. Well done. Afərin. One more true guess. You moved to Baku in December in 2016.
Sən 2016-cı ilin dekabrında Bakıya köçdün. I remember that day. Mən o günü xatırlayıram. Wow, you know a lot about me. Wow, sən mənim haqqımda çox şey bilirsən. But I don't know anything about your award. Lakin mən sənin mükafatın haqqında heç bir şey bilmirəm. Do you think it's a wrong sentence? Sən düşünürsən ki, bu səhv cümlədir? I'm not sure. Mən əmin deyiləm. Wait, wait. You have three brothers and a sister. Dayan, dayan. Sənin üç qardaşın və bir bacın var. Your grandparents also live with you. Sənin nənən və baban da həmçinin sizinlə birlikdə yaşayır. You didn't grow up in a small family. Sən kiçik ailədə böyüməmsən. That's the wrong sentence. Bu cümlə səhvdir. Bravo, Adil. Yes, you are right. Halaldır, Adil. Sən haqlısan. I grew up in a big family. Mən böyük ailədə böyümüşəm. Now, tell me more about your award. İndi sən mənə öz mükafatın haqqında daha çox danış. Well, that was 2 years ago. Yaxşı, bu 2 il əvvəl idi. Qayıdaq sualımıza. Which sentence in task 4 is false? Çalışma 4-dəki hansı cümlə yanlışdır? Baxırıq. 5-ci cümlə yanlışdır. O, kiçik ailədə yox, böyük ailədə böyüyüb, ona görə olmalıdır. He grew up in a big family. 6-cı tapşırığa baxırıq. Write 5 sentences about your past, 4 true and 1 false. Öz keçmişiniz haqqında 5 cümlə yazın. 4 doğru və 1 səhv cümlə olsun. Work with a small group. Kiçik qruplarla işləyin. Read your sentences to your group and ask them to guess the false sentence. Öz qrupunuza cümlələri oxuyun və onlardan yanlış cümləni tapmağı xahiş edin. Bu sizin edəcəyiniz tapşırıqdır. Hər əniz öz keçmişinizə aid 5 cümlə yazacaqsınız. Biri səhv olacaq və yoldaşlarınız bu səhv cümləni tapmalıdır. Burada bizə 2 yeni söz verilib. Rich, zəngin deməkdir. Açıqlaması isə having a lot of money, yəni çoxlu pulu olmaq deməkdir. Fail an exam, imtihandan kəsilmək, yəni not to pass an exam, yəni imtihandan keçməmək deməkdir. Say wow, wow deyin. Burada Jack Ma haqqında kiçicik bir məlumat verilib. Gəlin bunu oxuyaq. Jack Ma is one of the richest people in the world. Jack Ma dünyanın ən varlı insanlarından biridir. He failed primary school twice and middle school 3 times. O, 2 dəfə ibtidai sinifdən kəsilib, 3 dəfə isə orta məktəbdən kəsilib. He also failed his university entrance exam 3 times. O, həmçinin universitetə giriş imtahanlarından 3 dəfə kəsilib. He sent his documents to Harvard University 10 times and the answer was no every time. O, 10 dəfə Harvard Universitetinə sənədlərini göndərib və hər dəfə xeyir cavabı alıb. He failed many times from 1988 till 1994. O, 1988-ci ildə, 1994-cü ildə çox dəfə kəsilib. But it didn't stop him. Lakin bu onu dayandırmayıb. He worked harder and harder. O, çox çalışıb və çox çalışıb. In 1994, he opened his company and became very rich and successful. 1994-cü ildə öz şirkətini qurdu və zəngin və uğurlu insana çevrildi. Ümid edirəm ki, bu mətin hər biriniz üçün ibrətli olar və bu o deməkdir ki, uğursuzluğa düçar olan zaman heç bir zaman ruh düşkünlüyü yaşamamalıyıq, daima çalışmalıyıq və istədiyimizə nail olmalıyıq. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye!